Sizin sesin şişleri yaygın xəstəlikdir. Yani çok insan bunun hakkında böyle məlumat olur ama hiç kəs gedib öz problemini başkasıyla danışmır ki. Yani ona göre de herkes öz içinde saklayır ama biz bilirik ki bu yaygın xəstəlikdir ve sizin sesin şişlerinde böyle bir faktör var. Demek her hansı bir şiş olanda bunun xoş xəstəliyi, bəd xəstəliyi olma ihtimali var, değil mi? İş burasındadır ki, silik ses şişlerinin ekseriyyeti bəd xəstəlidir. Yəni silik sesində praktik olarak xoş xəstəli şiş yoxdur deyə qəbul edirik. Düzdür, əslində var, amma bu çox nadir hallarda görünür. Mən öz həkimlik peşəmdə indiyə qədər ancaq bircə dəfə xoş xəstəli silik ses şişi görmüşəm, onun xaricində hamısı bəd xəstəlidir. Düzdür, silik sesinin bəd xəstəli şişi deyəndə, əslində silik sesinin bəd xəstəli şişi də çox qəribə məntiqdir. Biz hamımız görmüşük ki, bəd xəstəli şiş həmsə metastaz verər, xəstəni öldürər, incidər və s. falan, amma silik sesi şişlərinin 70%-i səthi silik sesi şişləridir. Səthi silik sesi şişləri isə çox asan müalicə olunan, kiçik əməliyyatlarla kontrol altına alına bilən, düzdür, təəssüf ki, tez-tez təkrarlayan, amma ümumiyyətlə, müalicəsi nisbətən asan olan hadisələrdir və heç vaxt metastaz vermirlər, daha doğrusu, səthi qaldıqları müddətcə heç vaxt metastaz vermirlər. Ancaq bir dənə səthi silik sesi şişi, karsinoma in situ, metastaz verə bilər, o da çox nadir görünür Allahdan. Demək ki, bütün silik sesi şişlərinin 70%-i səthidir. Bunların 30%-in vəziyyəti pisləşəcək getdikcə, bunlar daha da dərinləşəcəklər. Amma səthi qaldığı müddətcə heç bir problem yaratmırlar. Dəri silik sesi şişləri isə bizim bildiyimiz elə o bəd xəstəli xarakter daşıyan çox agresiv şişlərdir. Ona görə də bunların yaxşı müalicəsi, vaxtında müalicəsi şərtdir. Düzdür, səthi silik sesi şişlərinin də vaxtında müalicəsi şərtdir. Ancaq bəzən burada bir siz necə olur? Xəstə bilir ki, bunun silik sesində bir polip var. İnsanlar buna polip deməyə xoşlayırlar. Polip var, bu poliplə 6 ay həkimə getmir, 1 il həkimə getmir, il yarım həkimə getmir. Və onlarda bir şübhə yaranır ki, bu bəd xəstəlidir yoxsa deyil. Bir də ki, belə də xəstəliyi belə küçümsəmək mənasına baxırlar. Yəni deyirlər ki, bu nə xəstəlidir ki, bir il yarıma xəstəyə bir şey eləmədi. Amma bilsinlər ki, o bir il yarım xəstəyə bir şey eləməyən xəstəlik gedərək dərinləşir və dərinləşdiyi zaman artıq ondan qurtuluş çox çətindir. Silik sesi şişləri hər zaman xəstəyə şans verən xəstəlikdir. Bunların həlli nisbətən sadədir. Ancaq xəstədən tələb olunan vaxtında müraciət etməkdir. Və vaxtına müraciət etmək üçün də xəstənin kifayət qədər vaxtı olur əslində. İkinci hiss olunan şikayət silikdə qan görülməsidir. Xüsusilə də ağrısız qan görülməsidir. Yəni, məsələn, bəzi insanlar silikə gedərkən yandırması var, tez-tez silikə gedir, ağrısı var və qan gəlir. Bu, biraz daha fərqli komponentdir. Bir də var ki, xəstə silikə gedir, deyir, mənim heç bir ağrım yoxdur, sızım yoxdur, silikdə göynəməm yoxdur, silikdən qan gördüm. Bax, birinci ən çox görülən şikayət budur. Bunda ən tipik şikayət elə budur. Bu belə, xüsusilə orta yaşlı bir kişidə bitdi. Artıq orada içəridə bunun, ondan sonra ultrasəsində, tomografiyasında nə çıxarsa çıxsın, bu insan silik sesinin içərisində girmək lazımdır. Bəzi xəstə qrupları isə əksinə sizdə yanma, göynəmə hiss edirlər. Bunlar çox nadir hallarda olur. Tez-tez silikə getmək hissi olur. Və biz də bunlara baxanda görürük ki, bunların silikdə qan hüceyrəsi var, amma gözlə görünən bir qan yoxdur. O zaman girib tapırıq. Demək ki, silik sesi şişlərinin ən çox özünü bildirən forması ağrısız silikdə qan görülməsidir. Ya da ki, ağrılı tez-tez silikə getməklə birlikdə görünən mikroskopik qan, yəni gözlə görünən yox, mikroskop altında qan. Silik sesi şişinin ən böyük risk faktoru tütün məmulatlarının istifadəsidir. Bütün tütün məmulatları. Uçucu aromatik maddələr, yəni boya, əlif, yəni ayaqqabı boyası hətta, bundan hamısı silik sesi xərçəngin yaranmasında çox böyük rol oynayırlar, ispat olunub və ən böyük risk faktoru da budur. İkinci böyük risk faktoru isə əlbəttə ailə faktorudur. Bir insanın ailəsində hər hansı bir xərçəng görülübsə, onda silik sesi xərçənginin görülmə sıxlığı da artır. Silik sesi şişinin müalicə imkanları çoxdur. Bu, silik sesinin şişinin səthi və ya dərin olmasından asılıdır. Səthi silik sesi şişlərinin hamısı qapalı yolla, endoskopik yolla həll olunur. Təəssüf ki, hər 100 silik sesindən, səthi şişindən 50-si təkrarlayacaq. Demək ki, səthi silik sesi şişinin endoskopik müalicə olunur və bunların təqribən yarısı təkrarlayacaq. Əgər xəstə ona qoyulmuş kontrol qrafikinə uyarsa, bu təkrarlamaların sayı azalıb tamamilə itə bilər.
Bütün səthi işsizlik seçişlerinin ancaq 30% gedirib pisləşib, dərinləşəcək. Demək, müalicə bildiğim kimi səthi işsizlik seçişlerində ancaq endoskopikdə heç bir açıq cərrahiyə aparılmır bunlarda. Eyni zamanda burada silik səsinin daxilində müxtəlif immunoterapevtik agentlər vuraraq bu təkrarlamanın qabağını almaq da olar. Dərin silik səsi xərçəngi və ya şişi isə, dərinləşmiş forması isə yaxşı halda tamamilə əməliyyat olub çıxardılır və xəstə bundan qurtulur. Amma əgər tamamilə əməliyyat olub çıxardılacaq dövrü artıq keçibsə, yəni şiş kənara doğru inkişaf edibsə, metastaz veribsə, artıq əlbəttə ki, burada xəstənin canını qurtarmaqdan yox, sadəcə onun həyatını yaxşılaşdırmaqdan söhbət gedir və bu zamanda yenə cərrahiyyədən, radioterapiyadan və ya kimyoterapiyadan istifadə olunur. Amma sadə formada yenə də təkrarlasaq, səthi silik səsi şişi ancaq endoskopik yolla yandırılır və bəzən içəriyə dərmanlar vurulur. Dərin silik səsi şişi isə yaxşı hallarda böyük bir əməliyyatla çıxardılır. Pis hallarda isə yenə də böyük bir əməliyyatla çıxardılır, sonra kimyoterapiya və radioterapiya oluna bilər. Bu klinikanın imkanları bunların hamısını yüksək səviyyədə eləməyə qadirdir, yəni ona imkan verir və komandanda bu məsələdə nəinki maddi texniki təchizatı var, eyni zamanda təcrübəsi də var. Özü də bir deyil, iki deyil, artıq illərləndir. Yəni o cəhətdən biz burada silik səsi şişi ilə əlaqədar hansı müalicə növü lazım olarsa bunların hamısını həyata keçirə bilirik.